Gələn dostlar, gözəl bir ocağın başındayıq, gözəl süfrənin başındayıq. Dəyimizi gəlinizi ürəkdən təbrik edirik. Gözəl musiqilərimiz dəvət olunur qutuya. Gözəl zərdabın fəxri olan Qasım müəllim başda olmaq şərti ilə qarmon ustası, qarmon ustası. Gözəl sənətkarımız, səssiz soraq Respublikanın bütün kətlərindən, rayonlarından gələn Avtandır müəllim. Rəsim satır ifaçımız, Kənan qardaşımız. Allah Kənan, can sağları diləyirik. Dinləyirik musiqi ilə gözəl balaca dəyimizi təbrik edirik. Və bizim burada gözəl video operatörümüz var, Məxtum qardaşımız, Məxtum Nəcəfov. Fotoqrafımız var, Rubayn müəllim. Kimin nə ürəyi istəyir? Edəmlər, buyuramın. Buyuramın. Oh,
yoksa bilmirəm duman əlindən, duman əlindən.
getdi, tanıdı yıxılanda yerə zərbəli, zərbəli. Onu yaxşı bilirdin, səni hər gün görmək arzumdur. Qapınızı döyərdi, mənə kitab lazımdır. Onu yaxşı bilirdin, səni hər gün görmək arzumdur. Safını getdi ürəyimi, gedişinlə qırdım ürəyimin safını. Nə səni yunadıram, nə səni yunadıram, nə deydim qatını var əmanım. Sənin əmanım, əzizin əmanım. Gözləri dağlatır ya, içib piyalədir. Oh,